Bu gün saat 8:30-radələrində Azərbaycanın Tehran'dakı səfirliyində silahlı hücum nəticəsində yaralananlardan biri də Vasif Naqifoğlu Tağiyevdir. O, əliyalın olmasına baxmayaraq silahlı terrorçunu zərərsizləşdirə və terror aktı zamanı daha çox insanın xəsarət almasına mane ola bilib. Nəticədə özü avtomat qondağı zərbəsindən və şüşə qırıntısından xəsarət alıb. Həmin şəxs səfirliyimizin təhlükəsizlik xidmətinin əməkdaşı Vasif Tağiyevdir. Əslən Şuşadan olan Tağıyev Vasif Natiqovlu ailəlidir, 3 övladı var. 2 qız, 1 oğlan. Vasif Tağıyev 1989-cu ildə Şuşa şəhərində anadan olub. Orda qeydiyyatdadır. Məcburi köçkün kimi qeydiyyatdadır. 1 bacısı, 1 qardaşı var. Anası hal-hazırda həkimdir, atası təqaütdədir. Sfera azın əməkdaşı qəhrəmanımızın anası Təranə Tağıyeva ilə həm söhbət olub. Tağıyevin anası övladının cəsarətli addımını təqdir etməklə yanaşı, kifayət qədər narahat qaldıqlarını deyib. Bir ana üçün bu ancaq fəxr ola bilər. Amma həm də bütün günü həyəcan keçirmişəm. Vasifin ordakı yoldaşı Güllə yarasından vəfat etdi. Buna görə pis olduq. Həm də övladımın o vəziyyətdə olması məni qorxutdu. Səfirlik binasında işçilərin ailələri də yaşayır. Vasif bu hərəkət etməsə idi, əlində avtomat olan şəxs onların hamısına zərər verəcəydi. Bəlkə də bayaqdan gözlərimin yaşı dayanmır. Balalarımız yasıxdır. Heç birinə heç nə olmasın. Bir ana kimi Vasiflə həm qürur duyur, həm də ona dua edirəm. Tağıyeva artıq oğlu ilə ə yaratdığını bildirib. Vasif indi həkimlərin nəzarətindədir. Üzündən yaralanıb. İnşallah vəziyyəti düzələr, evinə, eşiyinə dönər. Özü ilə bir dəfə əlaqə saxladıq. Yazdım ki, Vasif, səsini mənə göndər, narahat qalmayım. Ana yaxşıyam, narahat olma, desə də, cavabı məni qanə etmədi. Oğlumla görüntülü danışmaq, bu bəladan necə qurtardığını görmək istədim. Danışdıq, gördüm ki, üz-gözü, üst başı qanın içindədir. Bir anlıq elə bildim ki, güllə yarasıdır, amma Vasif elə olmadığını dedi. Bilmirəm, yalan deyir. Yalan yox, amma əsas odur ki, səsini eşitdim. Xatırladaq ki, yanvarın 27-si Bakı vaxtı ilə səhər saat 8:30-radələrində Azərbaycanın İrandakı səfirliyinə silahlı hücum olub. Hücum zamanı mühafizə xidmətinin rəisi Orxan Əskərov şəhid olub, daha 2 nəfər yaralanıb.